Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Moskva vilayətində yerləşən Kroji City Hall konsert kompleksində terror hücumunda şübhəli bilinənlərdən birinin dindirilməsinin görüntüləri yayılıb. Məlumata görə o, meşədə, ağacda gizlənilmiş. Tacikistan vətəndaşı olan şübhəli sifarişçilərin onunla telegram vasitəsilə əlaqə saxladığını bildirib. Buna görə öldürdüm. Təxminən 500 min rubla. Bizim pulundan təxminən 9200 manat. Hələ pulun yarısını almışdım, deyə o qeyd edib. Şübhəli vəsaitin karta götürüldüyünü vurğulayıb. O, həmçinin silahla sifarişçilər tərəfindən təmin olunduğunu qeyd edib. Bundan əvvəl Rusiya xüsusi xidmət orqanlarının əməkdaşlarının Kroji City Hall konsert kompleksində terror aktının törədilməsində şübhəli bilinən 4 nəfəri Bryansk vilayətində saxladıkları barədə xəbər vermişdik.